Saatlarımız 19 tamamı göstərir. Bu deməkdir ki, Xəzər televiziyasının efirində vaxt birinci studiyanındır. Çərşənbə günüdür bugün. Ölkəmizdə o çərşənbəsi qeyd olunur. Və bu münasibətlə hər birinizi təbrik edirəm. O çərşənbəsində azad olunmuş ərazilərimizdə tonqal quran əskər qardaşlarımın ocağı daim yansın. Bilirəm ki, şəhidlərimiz və qazilərimiz üçün də dua edirlər və hər ağızda da bir dua var. Bir amin də mən deyim. Torpaqlarımızın tam, cəngavərlərimizin sağ olduğu hər gün bizə sözün əsl mənasında bayramdır. Ürəyimiz bizə bayramı yaşadanlarla döyünüb, döyünür və döyünəcək də orada qalanan tonqallar düşmənə od qoyur. Ağılları olsa bir daha odla oynamazlar. Yox, əgər ağıllanmasalar, o zaman cəhənnəm odunda yanacaqlar. Onları bir-bir ora göndərəcək oğullarımızın sayı hesabı isə yoxdur. Bunu artıq yalnızca biz deyil, bütün dünya bilir. Və elə bu oğullarımıza təşəkkür edərək buraxılışımıza başlayırıq. Bir daha qeyd edirəm, bura birinci studiyadır. Sizinlə yaxın zamanda mən olacağım xəbər bələdçiniz Lalə Azərtaş. Buraxılışımıza Prezident İlham Əliyevin imzaladığı sərəncamla başlayırıq. İlham Əliyev Azərbaycan vətəndaşlarını müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 18 yaşı tamam olmuş, habelə yaşı 35-ədək olan Azərbaycan Silahlı Qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan vətəndaşları aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılacaqlar. Xidmət müddətini başa vurmuş müddətli hərbi qulluqçular isə aprelin 1-dən 30-una dək ehtiyata buraxılacaqlar. Post-müharibə dövrünün bir sıra təhdidlərini, xidmətin, xüsusiyyətlərini və qulluq, sosial məişət şəraitinin mürəkkəbliyini nəzərə alaraq hərbi qulluqçuların vəzifə maaşlarına müddətli əlavələr müəyyən edilib. Müdafiə Nazirliyindən bildirilib ki, Azərbaycan ordusunun Ermənistanla dövlət sərhədində və Qarabağ bölgəsində Rusiyanın sülh məramlı kontingentinin yerləşdirildiyi zonaya bitişik ərazilərdə hərbi xidmət keçən hərbi qulluqçuların vəzifə maaşlarına 100% həcmində müddətli əlavələr təyin edilib. İşğaldan azad edilmiş və hazırda infrastruktur qurulmayan ərazilərdə hərbi xidmət keçən hərbçilərin vəzifə maaşlarına isə 50% həcmində müddətli əlavələr təyin olunub. Əmr bu ilin yanvar və fevral ayları üçün ödəniləcək pul təminatına da şamil edilib. Bəli, bu xəbərlə bağlı valideynlərin və bir çox insanların narahatlığı vardı ki, sosial şəbəkələrdə tez-tez bu barədə danışılırdı və artıq bununla bağlı qərar qəbul edildi. Biz də bu qərarla sizi tanış etdik. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti hərbi vəzifələrə zənglər edilməsi barədə sosial şəbəkələrdə yayılan məlumatlara da münasibət bildirib. Dövlət xidmətindən bildirilib ki, Prezidentin 28 sentyabr 2020-ci il tarixli sərəncamına əsasən Azərbaycanda qismən səfərbərlik elan olunub və Prezidentin digər sərəncamı ilə hərbi xidmətə çağırılmış hərbi qulluqçular aprel ayının 15-ədək mərhələli şəkildə səfərbərlik üzrə hərbi xidmətdən tərxis edilirlər. Qeyd edilib ki, hərbi vəzifələrin təlim və səfərbərlik üzrə çağırılması Azərbaycan Prezidentinin müvafiq sərəncamı olduqdan sonra mümkündür. Hazırda bununla bağlı Prezident tərəfindən sərəncam olmadığı üçün hərbi vəzifələrin səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yerli baş idarə, şöbə və digər bölmələri tərəfindən təlim və səfərbərlik üzrə çağırılması mümkün deyil.
Və çoxlarımız Ramazan ayı ilə bağlı xəbərləri gözləyirik. Azərbaycanda Ramazan ayının başlanacağı tarix açıqlanıb. Qafqaz Müsəlmanları İdarəsindən bildirilib ki, ölkədə Ramazan ayını aprelin 14-də başlanacağı gözlənilir. Təbii ki, hər birinizə can sağlığı arzuluyuruq və İnşallah sağlıqla bütün orucları tutmanızı və dualar etmənizi diləyirik və öncədən də Allah qəbul etsin deyirik. Azərişıq Açıq Səhmdar Cəmiyyəti Azərbaycanda kommunal sferada ilk dəfə olaraq xüsusi təyinatlı uçuş aparatlarından istifadə edəcək. Qurumdan bildirilib ki, sözü gedən texnikalar sadə foto-video çəkilişləri üçün nəzərdə tutulmuş dronlardan xeyli fərqlənir. Onlar 360 dərəcəli panorama, infraqırmızı spektrda və temperatur göstəricilərinin vizuallaşdırılması rejimlərində çəkiliş apara bilir. Bundan əlavə, xüsusi yaxınlaşdırma funksiyası ilə 25-30 metr məsafədən kiçik ölçülü zədələnmələri belə müəyyən etməyə imkan verib. Bu növ xüsusi təyinatlı texniki uçuş aparatlarının işğaldan azad olmuş ərazilərdə qurulacağı da nəzərdə tutulur. Odur ki, biz də Azərişığa uğurlar arzuluyuruq. Davam edək, 30 il işğal altında olan torpaqlarımızı azad etdikdən sonra qəhrəman əskərlərimizin şücaətini kino ilə daha təsirli səviyyədə göstərmək üçün fəaliyyətə başladıq. Bunu TRT Xəbəri açıqlamasında Mədəniyyət Naziri Anar Kərimov deyib. O qeyd edib ki, bu mövzuda keyfiyyətli filmlərə ehtiyac var və bu məqsədlə də Türk qardaşlarımız və istehsalçı şirkətlər ilə ortaq layihələr həyata keçirməyi çox istəyirik. Türkiyənin bu sahədəki təcrübələrini öyrənərək Azərbaycanda da bu təcrübələr istifadə edəcəyi deyə nazir bildirib. O əlavə edib ki, Nazirliklə və Türk İşbirliyi və Koordinasiya Agentliyi başqanlığı arasında da bununla bağlı və digər sahələrlə bağlı müqavilələr də artıq imzalanıb. Vətən müharibəsi dövründə yaralanaraq gözünü itirən Nuralı Abdullayevə İsraildən olan tibbi heyət tərəfindən müalicə xidməti göstərilir. Bu barədə Facebookda Azərbaycanda İsrail səhifəsində məlumat verilib. İlk gün vaxt itirmədən bugün İsrail həkimləri ilk xəstələrini müalicə ediblər. Nuralı Abdullayev müharibə zamanı gözünü itirib və üzü deformasiya uğrayıb, amma bugün o İsraildən gətirilən protez bir gözə sahib olub. Onun kimi onlarla digər azərbaycanlı da artıq müalicə alıb, qəhrəman həkimlər dayanmadan çalışırlar deyə məlumatda qeyd olunub. Dedik ki, Yaşad Fondunun təşəbbüsü İsrailin Azərbaycandakı səfirliyinin və Akademik Zərif Əliyeva adına Milli Oftalmologiya Mərkəzinin təşkilatı dəstəyi ilə İsraildən Azərbaycana tibbi humanitar yardım məqsədi ilə oftalmologlarda ibarət bir nümayəndə heyəti gəlib və təbii ki, biz onlara təşəkkür edirik, qazilərimizə də tezliklə şəfalarına qovuşmalarını arzuluyuruq. Davam edək, son vaxtlar. Paytaxtın giriş hissələrindəki yollarda nəqliyyat sıxlığının yaranmasının səbəblərindən biri də bəzi sürücülərimizin nasaz avtomobillərlə yola çıxmalarıdır. Baş Dövlət Yol Polis İdarəsi bu barədə bir açıqlama yayıb. İdarədən bildirilib ki, belə halların minimuma endirilməsi üçün mövcud qanunvericiliyin tələblərinə uyğun olaraq sürücülər nəqliyyat vasitələrini texniki cəhətdən saz vəziyyətdə saxlanılmasını təmin etməli və onların istismarı zamanı müəyyən edilmiş tələblərə riayət etməlidirlər. Bu tələblərin pozulması digər hərəkət iştirakçılarının yollardan istifadə hüquqlarının pozulması ilə bərabər təcili və təbii ki, təxirə salınmaz tədbirləri də həyata keçirən operativ nəqliyyat vasitələrinin də hərəkətinə mane yaradır. Bu da inzibati məsuliyyətə səbəb olan xəta hesab olunduğundan belə xətaya yol vermiş sürücülər və cavabdeh şəxslər ciddi inzibati cəza tədbirlərinə cəlb olunacaqlar. Hər halda bu xəbərdarlıqdan da nəticə çıxartmaq lazımdır. Və digər bir məqam. Burada xüsusilə valideynlərimizə diqqətli olaq deyəcəyik. Təhsil Nazirliyi 8 marta görə məktəblərdə xoşa gəlməz hallarla bağlı bir açıqlama yayıb. Bildirilir ki, 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə xoşa gəlməz hallara qarşı müəllimlər, valideynlər və ümumilikdə cəmiyyət birgə mübarizə aparmalı, dəyərləri qorumalı və gələcək nəsillərə də çatdırmalıdırlar. Bu və ya digər hallarla bağlı Təhsil Nazirliyinin 146 və 1 qaynar xətt xidmətinə və ya ofis.edu.gov.az elektron poçt ünvanına da anonim olmadan müraciət edə bilərsiniz. Probleminiz varsa, özünüzü təqdim edərək bu problem barədə həmin
Nazirliğin səhifəsinə məlumatlarınızı göndərə bilərsiniz. Əgər özünüz də bu proseslərdə iştirak etmək istəmirsinizsə, digərlərini də yayındırmaq istəyirsinizsə, müəllimlərimizə biz təbii ki, sözlə də təşəkkür edə bilərik. Çünki pandemiya dövründə onlar çox əziyyət çəkdilər. Xüsusilə də gəlin Ucqar kənddə olan müəllimlərimizi vurğulayaq. Təhsil Nazirliyinin digər bir xəbəri var. Martın 3-dən 9-una dək Azərbaycanda bağçalar, məktəblər və universitetlərin virusla əlaqədar fəaliyyətini dayandırması ilə bağlı yayılan xəbərlərə münasibət gəlib nazirlikdən. Nazirliyin İctimaiyyət və Əlaqələr sektorunun müdiri Cəsarət Valehov deyib ki, yayılan məlumat həqiqəti əks etdirmir. Xahiş olunur ki, ötən ilki məlumatı bu illə uyğunlaşdırmasınlar. Tədris pandemiya səbəbindən ilk dəfə olaraq 3-9 mart 2020-ci ildə dayandırılmışdı. Bu il isə 2021-ci ildir. Dərslərimizə də öz qaydasında davam edirik deyə nazirlik rəsmisi bildirib. Təbii ki, bu məlumatların yayılmasında sosial şəbəkələrin müstəsna xidmətləri var və yenə də biz vaksini görürük, koronavirus COVID-19 vaksinlərini. Deməli, martın 1-də Azərbaycanda yeni koronavirus infeksiyasına qarşı 22.498 nəfər vaksinasiya olunub. Hazır ki, dövrədək ölkəmizdə koronavirus infeksiyasına qarşı 293.360 nəfər peyvəndlənmə prosesində iştirak edib və vaksinasiya Respublikanın bütün rayonlarında uğurla davam etdirilir. Və yenə də sosial şəbəkələr. Sosial şəbəkələrdə Mirqasımov adına Respublika Klinik Xəstəxanasının poliklinika şöbəsində karantin qaydalarının kobud şəkildə pozulmasını əks etdirən foto yayılıb. Fotonu hal-hazırda arxa monitordan görürsünüz və açıq aydın görünür ki, xəstəxanaya müraciət edən şəxslər növbə gözləmirlər. Hər halda burada növbədən söhbət gedə bilməz. Dəhlizdir, xəstələr sıxlıq yaşayırlar və iddia olunur ki, rayonlarda əlilliklə bağlı pensiya alan şəxsləri təkrar müayinə üçün bu xəstəxanaya göndərirlər. Vətəndaşların da əksəriyyəti yaxınları gəldiyinə belə acınacaqlı mənzərə yaranır və məsələ ilə də bağlı xəstəxananın direktor müavini Mahir Babayevlə əlaqə saxlamağa çalışdıq. Əlaqə saxladıq da, ancaq Mahir həkim suallarımıza cavab verməkdən imtina etdi. Və bu məqamda mütləq onu da vurğulayım ki, biz bu barədə xəbər verəcəyimizi sosial şəbəkələrdə, məsələn, mən öz səhifəmdə yayımladım, anons etdim və tamaşaçılarımızdan çoxsaylı şikayətlər var ki, Lalə xanım, siz bir də rayonlardakı xəstəxanalardakı vəziyyəti görsəniz, əgər bu burdan qaylaqlanırsa, onda siz insanlara necə sosial məsafə gözləməyi təmin edə bilirsiniz, əziz həkimlərimiz? Ona görə də çox xahiş edirik. Biz sizinlə bir də əlaqə saxlayacaq, hətta siz studiyamıza da dəvət edəcəyik, dəvətimizi qəbul edib birinci studiyaya təşrif buyurasınız. Və təbii ki, bizə son zamanlar həm də maraqlıdır Ermənistanda baş verənlər. Niyəsini bir qədər sonra qonağım özü də deyəcək. Amma Ermənistanda yüksək vəzifə tutan bəzi generallar silahlı qüvvələrin baş qərargahının baş nazir Nikol Paşinyanın istefasını tələb edən bəyanatını imzalamayıblar. Əgər səhv xatırlamıramsa, biz 19, yenə deyirəm, səhv etmirəmsə, 19 generalın imza attığı xəbərini vermişdik. 4 yüksək rütbəli zabit baş qərargahın bəyanatı qoşulmayıblar. Ekspertlər ehtimal edir ki, bu yüksək rütbəli zabitlər barələrində cinayət işinin başladılacağından narahatdılar və bu şəxslər hüquq mühafizə orqanlarının diqqət mərkəzindədir. Kimdir bu generallar və onlar hansı vəzifələri icra edirlər? Gəlin bunlardan biri Andranik Makaryan haqqında məlumatlara başlayaq. Deməli belə, Paşinyana qarşı çıxmayan generallar kimlərdir? Rəsim göz önündə söhbət Andranik Makaryandan gedir. Silahlı qüvvələrin hərbi hazırlıq idarəsinin rəisidir. Baş qərargah rəisinin müavini generalı yetinantdır. Onun rəhbərlik etdiyi idarənin 44 günlük müharibədəki fəaliyyəti ilə bağlı cinayət işi başlanıb. Davam edək. Arakel Martikyan, Silahlı Qüvvələrin Baş Kəşfiyyat İdarəsinin rəisi, general-mayordur, onun müharibə zamanı bəzi əməliyyatlar barədə səhv məlumat verdiyi iddia olunur. Barəsində cinayət işinin başlanacağından qorxduğu üçün Paşinyanın istefası tələbinə qoşulmayıb. Davam edək digər general barədə. Paşinyana qarşı çıxmayan
Bu general Pagos Pagosyandır, Silahlı Qüvvələrin Silahlanma İdarəsinin rəisidir. General mayordur, o iş adamı David Qasyanın təchiz etdiyi yararsız sursatı qəbul edən komissiyanın üzvü olub. Silahlanma İdarəsi rəisinin patron Davo işi ilə bağlı vəziyyəti nəzərə alaraq hakimiyyətə qarşı çıxmaqdan qorxduğu ehtimal edilir. Və son general barədə məlumat. Artur Çatyan Silahlı Qüvvələrin Baş Qərargahının Hərbi Rabitə Şöbəsinin rəisidir. Polkovnikdir. Çatyanı sözü gedən bəyanat imzalanan vaxt baş qərargahda olmayıb. Və təbii ki, biz yenə də Onik Qasparyana qayıdacağıq. Dünən onun haqqında da sizə təfərrüatlı məlumat verdik və qeyd etdik ki, Paşinyan yenə də onun vəzifəsinin dondurulması ilə bağlı, səlahiyyətindən kənarlaşdırılması ilə bağlı Ermənistan prezidenti Armen Sarkisyana yenidən müraciət ünvanlayır və cavab. Ermənistan prezidenti Armen Sarkisyan yenə də Başnazir Nikol Paşinyanın silahlı qüvvələrinin baş qərargah rəisi Onik Qasparyanın vəzifəsindən kənarlaşdırılması barədə vəsatətini nə edir? İmzalamır. Bu barədə Ermənistan prezidentinin mətbuat xidməti məlumat yayıb. Bildirilir ki, prezident bununla bağlı Konstitusiya Məhkəməsinə müraciət edib. Düzəliş uyğun sayılarsa, qanuna görə başnazirin imzaladığı vəsatət imzaladıqdan 3 gün sonra avtomatik olaraq qüvvəyə minəcək. Təbii ki, orada nə baş verdiyi bilinmir. Ara qarışıb, məzhəb itib, insanlar ağlını itirib. Təbii ki, düşünə bilərsiniz, olmayan ağlı necə itəcək. Amma bütün bu suallara bizim politologumuz cavab verəcək. Ölkənin birinci studiyasında qonağımız var. Məmnuniyyətlə studiyamızın qonağını təqdim etmək istəyirəm. Politoloq Elxan Şahinoğlu bizimlə birlikdədir. Elxan müəllim, sizi xoş gördük əvvəla. Axşam Sevdalə xanım. Yenə deyirəm, ara qarışıb biraz. Belə də olmalıydı. Çünki biz haqqın gücünə hər zaman inanmışıq. Amma baxın, orada da fərqli bir təzadlı məqamlar var. Paşinyan da hər kəsi meydana çağırır. Onun lehinə olanlar və əleyhinə olanlar deyək. Eyni anda meydana axışırlar. Amma yəqin ki, razısınız ki, Paşinyanın ətrafında daha çox insanı gördük biz və təbii ki, suala da ilk olaraq başlayacağım. Üstünlük sizcə kimdədir və bunun bizim üçün əhəmiyyəti nədir? Lalə xanım, Paşinyan strateji baxımından doğru qərar verdi ki, martın 1-nə miting təyin etdi. Bunun iki hədəfi var idi. Birinci gücünü göstərməli idik ki, mən müxalifətdən güclüyəm, mən baş qərargah rəisindən güclüyəm, mən prezidentdən də güclüyəm və bu gücü sübut etdi. Bu daxili auditoriya hesabı. Bu daxili auditoriya hesabı. Amma xarici auditoriyada hədəf var idi ki, tutaq ki, hansısa bir üçüncü dövlətlər, Rusiyadan hansısa hərbi siyasi mərkəzlər Paşinyanı devirmək istəyirlərsə, Paşinyan ona göstərdi ki, xalq cəmiyyətin əksəriyyəti mənim tərəfimdir. İkinci dəfə də var idi. Bilirsiniz ki, 13 il əvvəl 2008-ci ildə prezident seçkiləri zamanı insanlar etiraz etmişdi Serj Sarkisyanın prezident seçilməsinə. Bəli. Və polis atəş açmışdı, 10 nəfər qətli yetirmişdi. Etiraz edənlərin içərisində həmin o gənc jurnalist Nikol Paşinyan da var idi. O zaman Levon Interpretasyonun tərəfdarı idi. Bu mitingdə həm də onu göstərir ki, bu bizi qətlə yetirən insanlar yenidən hakimiyyətə gəlmək istəyir. Qarabağ klanı. Qarabağ klanının nüfuzu 1-ci Qarabağ savaşının üzərində qurulmuşdu. Yoxdur o nüfuz. Azərbaycan ordusu darmadağın etdi. Reytingi yoxdur Qarabağ klanı. Nə Koçaryanın reytingi var, nə də Serj Sarkisyan. Amma buna baxmayaraq Paşinyan bu mitingə ehtiyacı vardı. Amma bu miting o demək deyil ki, məsələlər həll olundu. Və biz onlara ilk zərbəni məhz aprel döyüşlərində vurmuşduq. Hər şey oradan başladı. Məsələn, dünən mənə bir jurnalist sual verdi ki, biz müharibə olmasaydı, biz müharibədə qələbə çalmasaydıq, bu hadisələr olacaqdı mı Ermənistan? Xeyr, olmayacaq. Çünki Paşinyan müharibəyə qədər reytingi 80% idi. İndi reytingi aşağı düşüb. Amma aşağı düşməsinə rəğmən və məğlub ölkənin baş naziri olmasına rəğmən görürük ki, yenə də müxalifətdən güclüdür. Ancaq, Lalə xanım, burada bir məqam var. Gücü göstərməsələr o demək deyil ki, sabitliyi yarada biləcək. Hadisələr nəyə görə doğru gedir? Siz də bir qədər öncə qeyd etdiniz. İki dəfə prezident təqdimatı geri qaytardı Qasparyanla bağlı.
Paşinyan erkən parlament seçkiyə təklif edir. Müxalifət buna razılaşmır. Niyə? Çünki müxalifət səs qazanacağını ümid etmir. Məsələn, daşnaqlar aləmi qatırlar bir-birinə. Müxalif mitinqləri onlar təşkil. Daşnaqlar parlamentdə yoxdur, nüfuzları yoxdur. Yaxşı, bunlar hamısı birləşəcəyi təqdirdə nə baş verə bilər ki, birləşiblər deyirlər. Müxalifəti nəzərdə tutur. Müxalifət nə edə bilər? Məsəl üçün, üç yolu, mən bu vaxtda kitabımda da yazmışdım müharibə ilə bağlı. Üç ssenari var. Birinci ssenari Paşinyanı parlamentdə istifaya məcbur etmək. Bu alınmadı. Çünki parlamentdə Paşinyan səs çoxluğuna malik, mənim addım partiyası. İkinci variant, meydanlarda məcbur edə bilərdi. Bu da alınmadı. Çünki 5000-dən çox adam yığa bilmədi. Və Paşinyan sübut etdi ki, onun tərəfdarları müxalifətin tamamından daha çox. Üçüncü yolda var amma. O hansı? Suiqəst. Ordunun hərbi çevriliş etməyə ehtimalı. Ki, bir qədər öncə bu barədə əslində xəbərlər yayıldı. Artıq buna doğru gedir. Mən bunu harca müharibədən sonra da proqnozlaşdırırdım. Qasparyanın bu itaətsizliyi məhz bununla bağlı. Amma hələ hərbi çevriliş baş verməyib. Çünki hərbi çevriliş baş verməsi üçün klasik mənada küçələrə tankları, topları yürütməli. Düzəməli tankları da qalmış. O, Qasparyan özü nə qədər bəyanatlar verdi? Çevriliş yəni bu formada mı ki olur? Çevriliş belə olmur. Yəni biz klasik çevriliş görmüşük müxtəlif ölkələrdə. Latin Amerikasında, digər ölkələrdə çevriliş edən bir general, bir ordu küçələrə tankları yürüdər. Tanklar bizim zəfər paradından sonra qalıblar dəniz kənarı. Körkörünə nələrsə qalıb seçə olmasa onlara çıxara bilərdilər. Yəni, Onik Qasparyan hiss olunur ki, özü də qorxur. Bir tərəfdən itaətsizliyə edib, amma Paşinyan dünənki mitingi onu qorxudub bir əz. Ki, yaxşı, mən otağımdan çıxa bilmirəm, itaətsizliyə edirəm. Ölkədə konstitusiya böhranı yaranıb. Erkən parlament seçkiyə olub. Amma erkən parlament seçkiyə də Lalə xan problemləri həll etməyəcək. Tutaq ki, erkən parlament seçkiyə keçirdi. Paşinyan yenə də qələbə çaldı. Müxalifət nəticələri tanımayacaq. Yəni, bu xaosu biz hələ uzun müddət izləyəcəyik Ermənistanda. Yaxşı, müxalifəti başa düşdüm. Müxalifət istənilən ölkədə müxalifətdir. O hakimiyyətə gəlmək istəyir. Bu, ayrı bir məsələ. Amma bir də var ki, iqtidarın daxilində baş verənlər. Baxın, Armen Sarkisyan Paşinyanın göndərdiyi vəsadətləri təmin etmir. Bu, artıq bir fikir ayrılığıdır. Digər tərəfdən, Paşinyanın, xatırlayırsınızsa, Moskva görüşləri baş verən zaman ən yaxın insanlarını mitinglərdə görmüş oluruq. Əslində, iqtidar daxilində də sizcə bu, bunların öz ağılsız ağılları ilə oynadıqları bir oyundur mu, yoxsa həqiqətən mi orada idarə etməkçilik olması bu? Ermənistan prezident Armen Sarkisyan iqtidar saymaq olmaz. Onu hakimiyyətə prezident kreslosuna keçmiş olmalıdır. Prezident Serj Sarkisyan, hansı ki 2015-ci də konstitusiyanı dəyişdi, parlament Respublikasına çevirdi. O, Böyük Britaniyada səfir idi. Özü hakimiyyətdən gedərkən yerinə gətirdiyi birisidir. Bəli, Böyük Britaniyada səfir idi Sarkisyan. Konstitusiya dəyişdiyi baş verdi. Serj Sarkisyan baş nazirin səlahiyyətlərini artırdı ki, mən baş nazir seçiləcəm. Heç bir müddət də çəkmədi, çevriliş baş verdi. Onu Böyük Britaniyadan gətirdilər İrəvana. Yəni, o Paşinyan kadrı deyil. Ona görə konstitusiya böhranı yaranıb ki, Paşinyan deyir ki, mən baş qərargah rəisini işdən azad etmək istəyirəm. Prezident imzalamır. Amma istənilən halda azad edəcək 3 gün sonra. 3 gün sonra, bəli, biz konstitusiyaya görə belə bir adım atılmalıdır. Amma yenə deyirəm, bu indi... Bu zaman nə yaranacaq orada, nə baş verəcək? Yenə də konstitusiya böhranı artıq yaranıb. Yəni, mən belə görürəm ki, hadisələr erkən parlament seçkilərinə doğru gedir. Paşinyan da bunu istəyir, bu gündə hətta parlamentdəki müxalifət fraksiyanın birinin lideri ilə görüşüb. Amma yenə təkrar, müxalifət erkən parlament seçkilərinə çox təkilir qorxur. Tutalım, Paşinyanın qələbəsi ilə yenə nəticələndi, amma hər halda yenə dəyişməyəcək. Xaos davam edəcək və mən bu günlərdə bir erməni ekspertin bir yazısını oxudum. Deyir ki, iqtisadi xaos başlayıb artıq. Və fikir verin, üç amil Ermənistan iqtisadiyyatını məhv edib. Koronavirus, müharibədə ağır məğlubiyyət və siyasi xaos. Üstə gəldi, bir başqa ekspertin bir yazısını oxudum ki, koronavirus bir az zəifləyən kimi bu il ərzində ölkəni 200 min adam erməni tərk edəcək. 2 milyon neçə yüz nəfəri Ermənistan üçün 200 min nəfər fəlakətdir. Fəlakətdir. Hətta 200 min olmaz, 100 min olsa, 10 il ərzində 100 min artıq Ermənistan heç kimi qalmayacaq. Gəlin, digər tərəfdən onu da xatırlayaq ki, iflic bir iqtisadi durum var. Digər tərəfdən təzminat da var hələ. Ona da bir hazırlıqlı olsunlar. Və prezident idarəçiliyinə keçid istəyirlər. Necə düşünürsünüz? Baş tutacaq mı ümumiyyətlə bu? Çünki bu boşluqlar təbii ki, dəlalət verir onlara bu istəkdə olmağa. Bunu arzulasalar və həyata keçirməyə çalışsalar. İki təklif səsləndirdi Paşinyan mitingdə. Bir erkən parlament seçkiyə, bir də siz dediyiniz məsələ ki, oktyabr ayında konstitusiyada dəyişdirilir. Yəni, konstitusiyanı faktik kağız parçasında çeviriblər. 2015-ci ilə dəyişmişlər konstitusiyada. Yenidən qayıtmaq istəyirlər ki, önə konstitusiyada, yarı prezident Respublikasına keçməsələr. Paşinyan yenə də anlamaq olar. Çünki Paşinyan görür ki, baş nazir kimi onun qərarları yerinə etdim. Siz də qeyd edirsiniz, iqtidar parçalanır. O düşünür ki, prezident kreslosuna keçsə, xalqın səsi ilə
bu məsələləri həll edə bilər. Amma oktyabra qədər Ermənistanda o qədər hadisə baş verə bilər ki, terror da baş verə bilər. Ermənilər bunu yaxşı bacarırlar. Yəni Levonta Petrosyan niyə devirmişlər bunlar 97-ci ildə? Həmin adamlar devirmişdi. Koçaryanla Sarkisyan devirmişdi. 99-cu ildə parlament gülləbaran olunmuşdu. Baş naziri qətlə yetirmişlər. Parlamentin spikerini qətlə yetirmişlər. Yəni terroru bunlar yaxşı bacar. Bəs istisna deyək, oktyabr ayında müxtəlif sui-qəstlər baş versin. Mənim proqnozum belədir ki, dünənki mitinqdən sonra artıq silahlı toqquşmalar da baş verə bilər, terror da baş verə bilər Ermənistanda. Hər halda gözləyək nələrin baş verəcəyini. Amma yəqin ki, razısınız ki, Paşinyan radikalı ilə daha çox seçilir. Və mənə çox maraqlıdır ki, Paşinyan yəqin ki, artıq anlayır ki, Türkiyəyə, Azərbaycana yaxınlaşmanın zamanı gəlib. Digər tərəfdə Fransa var ki, bu dövrdə gizlətmədən onun yanında dayandı. Necə düşünürsünüz? Paşinyan hansı varianta daha çox üstünlük verəcək? Çünki belə deyək bizim nağılların dilində, işıq gələn tərəf Azərbaycan və Türkiyədir. Lalə xanım, siz Fransanın adını çəkdi. Fikir verin, müharibə zamanı Fransadan da, Amerikadan da müəyyən Azərbaycan əleyhinə açıqlamalar gəlir. Amma Ermənistanda xaos, Fransadan bir səs eşidirikmi? Hələ ki sakitlik. Amerikadan səs eşidim. Niyə? Çünki özlərim belə deyə məyus oldular ki, bu nə ölkəymiş? Bir-birlərini didirlər, dağıdırlar. Heç bir reaksiya yoxdur. O ki qaldı Paşinyana. Məsələn, meydanda tək qaldıqlarını. Müharibəyə qədər Rusiyada müəyyən mərkəzlər Paşinyan hakimiyyətdən getməsini istəyirdilər. Çünki Paşinyan qərbpərəst kimi qələmə verdilər, Sorosun adamı kimi. Amma müharibədən sonra Rusiya hakimiyyəti Paşinyan hakimiyyətdə qalmasını istədi. Niyə? Çünki məhz 10 noyabr və 11 yanvar bəyanatlarını Paşinyan imzaladı. Rusiya istəyir ki, o bəyanatlar o yerinə yetirsin. Və siz, mən sizinlə razıyam. Paşinyan daxilən anlayır ki, İki böyük qonşusu ilə 10 milyonluq Azərbaycan və 83 milyonluq Türkiyə düşmənçilik bu ölkəni uçurmaq var. Doğrudur, bir il qabaq Şuşada içkili vəziyyətdə yallı gedirdi. Qarabağ Ermənistandır deyirdi. Amma o fikirlərini artıq vazgeçdi. Ki ən böyük səhvidir. Mən bir termin özüm icad etdim. İndi Ermənistan məğlubiyyətin həzm etmə dövrünü yaşayır. Erməni cəmiyyətinə... Biraz çətin prosesdir, yəqin ki. Erməni cəmiyyətini anlatmalıdır ki, Azərbaycan və Türkiyə düşmənçiliyi artıq etmək olmaz. Bunu anlatmağa başlayarkən məhz bu xaos başladı. Ona görə erməni cəmiyyəti bəli qəbul edir ki, yəni artıq müharibə mümkün deyil. Bunu bilirlər, açıq demirlər. Amma əgər mitingə bu qədər insan yığılıbsa Paşinyan, o insanlar anlayırlar ki, artıq Azərbaycanda müharibə mümkün deyil. O, işğal etdikləri torpağa yenidən geri qaytara bilməyəcək və Türkiyə ilə də münasibətləri normallaşdırmalı. Amma bu xaos ki var, bu xaos bu prosesə mane oldu. Biz də izləyirik bu prosesləri. Bəzən mənə də sual verirlər ki, bu proseslər Azərbaycanla nə qədər maraqlı ola bilər bu prosesdə. Bizim üçün fərq etmir, hakimiyyətdə Paşinyandır, Koçaryandır, Sarkisyan. Gələn adam Azərbaycan müharibə edəcək halı yoxdur. Hərbi texnikasının 90%-ini itiriblər. 7-8 min gənclərini itiriblər. Ona görə yerinə yetirəcək. Amma. Amma mən yenə də sizin danışıqlarınızdan belə başa düşdüm ki, Paşinyan devrilməyəcək. Paşinyan belədir. İnsanlar ona dəstək verir. Devrilməsə də sui-qəst ola bilər, terror ola bilər. Çünki fikir verir, artıq küçələrdə müəyyən qədər toqquşurlar. Heç kim təminat verənməz ki, bu toqquşma silahlı toqquşmaya keçir. Və yaxud artıq hansısa bir silahlı qrup Paşinyana qarşı bir sui-qəst planı hazırlamır. Bu da ola bilər, bu da baş verə bilər. Sui-qəstin olduğu şayədir ya gerçək idi, oxuduq. Təxminən 3-5 gün bundan öncə Paşinyana qarşı bir sui-qəst olduğu, onun yaralandığı deyildi. Daha sonra Ermənistan səmalarında Rus təyyarələrinin göründüyü xəbərləri yayıldı. O da bir ismarıcı idi. Ola bilər, bu təlim idir və yaxud bir mesaj idi. Hər halda siz daha doğrusunu bilirsiniz. Amma gəlin, biz də bir məqamı etiraf edək. Paşinyanı nə qədər səmimi görmək olar ki, İskəndərlə bağlı, balistik raketlə bağlı danışdıqlarından sonra, yanlış məlumatlandırılmasından sonra hər halda artıq ox yaydan çıxıb və yalan-yalanı əvəzləməyə məcburdur burada. Hansı Ermənistan siyasətçi səmimidir ki, Paşinyan da səmimi olsun? Paşinyan bir tərəfdən müsahibə verdi ki, İskəndərlər keyfiyyətsizdir. Sonra və bu yalan yalanla bağlı. Dünən də Putinə zəng eləyiblər ki, Rusiya prezidenti bağışlayın. Bizə yalan məlumatlar veriblər. O, əslində, İskəndər barədə danışanda onun hədəfi Rusiya deyil, onun hədəfi Serj Sarkisyan. Çünki iki gün qabaq Serj Sarkisyan müsahibə vermişdi ki, niyə Paşinyan müharibə dövründə Azərbaycana qarşı İskəndərlərə istifadə etmək? O da öz düşüncəsinə görə siyasi naşılıq göstərərək Sarkisyana cavab verdi ki, İstifadə etmiş yeyə keyfiyyəsi yox. Amma bununla əslində Rusiyaya zərbə vurdu. Görün daha sonra nə olur. Bugün Paşinyanın yaxın tərəfdarlarından biri, parlament sədrinin müavini Alen Simayan deyir ki, Rus silahları dünyanın ən yaxşı silahlarıdır. Və yenə də köhnə ampulaya qayıtdıq. Amma orada bir vergül qolub davam deyilir cümləni. Deyir, problemlər Rusiya özü də yaxşı bilir. Yəni, ikinci tərəfdən deyirlər ki, silahlarda problemlər var. Silahlarda problemlər var. O nə əldən doymur, nə yardan qoymur məsələsi dəyər adam. Bu ölkə kağız üzərində müstəqildir. Bu, Rusiyadan tamamilə asılıdır. Rusiyanın hərbi bazaları, sərhədlərini qoyur, fabrik və zavodlar Rusiyanın əlində. Yəni,
sərhədini Rusiya. Yəni hardan baxsa Rusiya, ona görə Jirinovski demişdi ki, bu günlərdir. Bəlkə Ermənistanı Rusiyaya birləşdirək. Əslində bu bir qədər fantastik görünə bilər, amma bu da ola bilər. Bu da ola bilər. Yəni biz necə ki şimalda Rusiya ilə qonşuyuq, bəlkə də şərqdə də Rusiya ilə qonşu ola bilərik. Amma istənilən halda yəqin ki artıq mənzərə çox aydındır və belə deyim, İkinci dəfə az öncə də qeyd etdim, odla oynamağa qalxmazlar, qalxarlarsa yanarlar. Amma gəlin keçək öz ölkəmizə və hər kəsi narahat edən bir məsələ var idi, xüsusilə də hərbçilərimizi və onların valideynlərini. Və bugün artıq bu narahatlığa su sərpən bir xəbər gəldi. Bizim hərbi qulluqçularımızın vəzifə maaşlarına 100% həcmində artırmalar edildi. Hər halda atılmalı olan ən doğru addım bu idi. Çünki cəmiyyətdə müəyyən suallar vardı. Müəyyən suallar vardı. Nə yaxşı ki, bu qərar verildi. Yəni, Azərbaycan ordusu öz gücünü göstərdi. Biz Şuşanı dırnaqlarımızla aldıq. Bəli. Şurada raketlər var, toplar, dırnaqlarımız da aldı. Bu, əfsanəvi bir döyüş idi. Yəni, orada döyüşən bizim hərbçilər yüksək maaş almadı. Ümumiyyətlə, Azərbaycan ordusu bundan sonra güclü olmadı. Dövlət başında geniş mətbuat konferansını neçə dəfələrlə vurguladı. Ordu gücləndirəcək, yeni hərbi texnika alacaq. Demək, orduda xidmət edənlərin də maaşları yüksək olmalıdır. Təbii ki. Bir mənalı olaraq belədir və son olaraq bir məqama da aydınlıq gətirməyinizi istəyirik. Çünki sosial şəbəkələr adətən, təbii ki, biz özümüz də istifadəçisi olduğumuz üçün tam mənfi xarakterlidir deyə bilməyəcək. Amma bəzən könlümüzü bulandıra və yaxud fikrimizi yayındırmağa qadir olan bir şəbəkə vasitəsidir. Və orada yeni bir təxribatların olacağı, təxribat olaraq dəmir yumruğun yenidən işə düşəcəyi və belə deyək, növbəti müharibənin anonsu kimi fikirlər səsləndirilir. Nə dərəcədə realdır, nə dərəcədə doğrudur cavabını sizdən alın. Azərbaycan ordusu üzərinə düşən etdi. Biz böyük hədəflərə çatdıq. Biz bir il bundan qabaq Şuşanın azad olacağı heç xəyal etmirdik. Bunu əldə etdik. Amma yenə də 15-20% bizim hədəflərimiz ələdə qalır. Laçın dəhlizini biz nəzarətə götürməliyik, orada sərhədçilərimiz olmalıdır. Xankəndidə yaşayan ermənilər Azərbaycan qanunlarına yaşamalıdır, Azərbaycan pasportlarını daşımalıdır. Dövlət başçısının dediyi kimi biz Xocalıda olmalıyıq, Xankəndidə yaşamalıyıq, Şuşanın kəndlərində yaşamalıyıq. Bu hədəflərimiz var bizim, bunu yerinə yetirməliyik. Əlbəttə, ermənilər buna riayət etməsə, məsələn, hansısa erməni bizim qanunlarla yaşamaq istəməsə Qarabağda, yol açıqdır, çıxıb gedə bilər. Heç bir ölkə üzrünə sığışdıra bilməz ki, hansısa bir vətəndaşı desin ki, mən burada yaşayacam, amma sənin qanunlarını qəbul etmirəm, pasportu qəbul etmirəm, qanunlarımızı qəbul etmirəm. Qanunlarımızı qəbul etmirəm, çıxıb gedə bilər, yaşamaya bilər bu ölkədə. Yəni, bizim müəyyən hədəflərimiz var. Orada hələ də əli silahlı separatçılar var. Biz onları təşkil etməliyik. Əgər Rusiyalı hərbçilər bunu etməsə, bunu biz etəcəyik. Yəqin ki, oxuyurdunuz, Ermənistanda hərbçilərin anaları istəmirdi evlatları burada hərbi xidmətdə. Əsgər anaları tam etiraz edirdilər. Bundan qabaq da Paşinyan gizli şəkildə bəyanat verdi ki, qərar verdilər ki, artıq Qarabağa bunlar gəncləri göndərməyəcəklər. Bu, artıq ciddi bir qərardır. Amma yenə də Dağlıq Qarabağda separatçılar qalır. Biz onları təşkil etməli. Bu, bizim qarşımıza duran başlıca hədəflərdir. Bu, müharibə olmaya da bəlir. Çünki müharibədə elə bir zərbə vurmuşuq ki, istəyir daşınaqlar gəlsin hakimiyyədə, istəyir Koçaryan gəlsin. Halları yoxdur, texnikaları yoxdur. Ola bilir Rusiyadan yenə də dilənsinlər, nəsə müftə nəsə alsınlar. Amma müharibə edəcək halları yoxdur. Amma Hər halda müharibə 3-5 alınacaq silahla ediləcək. Amma təxribatlar davam edəcəksə, Azərbaycan ordusu antiterror əməliyyatlarına davam edəcək. Çünki 10 noyabrdan sonra ən azı biz 2 antiterror əməliyyatı qarşısını almışıq. Bəli. Yəni, bu prosesi biz davam etdirməliyik. Ordu öz üzərinə düşər etdi. İndi diplomatiya fəal olmalıdır. İndi ağıl oyunları mərhələsi başlayır. Dövlət başçısı da ona sual veriləndə qeyd etdi ki, Rusiyalı hərbçilər burada əbədi deyirlər. Burada hərbi bazada yarada bilər. 5 ildən sonra ki, 10 noyabrın şərtlərinə görə 5 il qalacaq. 5 ildən sonra onlar əslində bəlkə də cəmiyyətin də bu arzusudur ki, geçsinlər, ehtiyac olmasın Rusiyalı hərbçilər. Orada problemlər olacaqsa, o problemlər biz Türkiyə ilə birgəl etməliyik. Əslində, biz heç bir halda bu cərəyanı tuta bilmirik, çünki proseslər çox sürətli dəyişir. Ermənistanın hələ hansı fikirdə olacağı məlum deyil. Ermənistan, Lalə xanım, bu bizi çox da maraqlandırma. Ermənistan nə fikirləşir, fikirləşir? Biz öz işimizi davam etdiririk, ordunu gücləndiririk. Ram olmağa doğru deyirəm. Biz ram etmişik. Bəli, çox güman ki, yəni müharibə edəcək halları yoxdursa, biz ram etmişik. Bizim əsas vəzifəmiz nədir? İşğaldan azad olan rayonları qurmaq, tikmək. Bura dost dövlətdən, şirkətdən cəlb etmək, hava limanları, biz bu işi aparmaq. Amma ordumuzu da gücləndirməliyik ki, bir daha bunlar yanlış yola istiqamətlənməsinlər.
Təşəkkür edirəm. İnanıram ki, elə hər şey bizim arzuladığımız, xəyal etdiyimiz kimi olacaq. Qarşı tərəfin, çünki bizim qüdrətimiz çatan yer, onların xəyalı belə çata bilməz və bunlar hamısı sadəcə sözdə deyilmiş. Onların xülyasıdır, məhv olundu, yerlə bir olundu. Çətin o bir də özünü təsdiqlədə. Təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün, bütün suallarımıza ətraflı cavab verdiyiniz üçün. Ölkənin birinci studiyasındasınız. Azərbaycanda biznes pandemiyadan sonraki bərpa dövrünə daxil olur. Bu barədə Azərbaycan İqtisadiyyat Naziri Mikayıl Cabbarov Twitter hesabında yazıb. O qeyd edib ki, ilin iki ayının yekunları ürək açandır. İlkin məlumata əsasən vergi daxil olmaları proqnozlara nisbətən 118,7% icra olunub. Qeyri-neft sektorunun əlavə daxil olmalar 84,7 milyon manat təşkil edib deyə nazir öz hesabında vurğulayıb. Davam edək. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycanla Türkiyə arasında preferensial ticarət sazişini təsdiqləyib. Bununla da iki ölkə arasında preferensial ticarət sazişi qüvvəyə minib. Qeyd edək ki, 2020-ci ilin fevralın 25-də Bakıda Azərbaycan-Türkiyə yüksək səviyyəli strateji əməkdaşlıq şurasının 8-ci iclası başa çatdıqdan sonra Prezident İlham Əliyevin və Prezident Rəcəb Tayyip Erdoğanın iştirakı ilə Azərbaycan-Türkiyə sənədlərinin imzalanması mərasimi. Olub. Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında preferensial ticarət sazişinin Azərbaycan İqtisadiyyat Naziri Mikayıl Cabbarov və Türkiyənin Ticarət Naziri Ruhsar Pekcan imzalayıblar. Prezident İlham Əliyev ötən ilin mayın 31-də bu sazişin təsdiqlənməsi ilə bağlı qanunu imzalayıb. Bu saziş bizə hansı üstünlükləri verir? Bu suala isə qonağımız cavab verəcək. Ölkənin birinci studiyasında növbəti qonağımız var. Və böyük məmuniyyətlə studiyamızın növbəti qonağını təqdim etmək istəyirəm. Dəyərli Yusif Abdullayev bizimlə birlikdədir. Azərbaycanda İxracın və İnvestisiyaların Təşviqi Fondunun rəhbəri vəzifəsini icra edir Yusif müəllim. Yusif müəllim, sizi xoş gördük. Təşəkkür edirəm. Az öncə də qeyd etdiyimiz kimi Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan sənədi təsdiqlədi və bu gəlin ilk olaraq Azərbaycana deyək nələri qazandıracaq? Bəli, siz məlumat verdiniz. Sənədin özü 2020-ci ilin 25 fevral tarixində imzalanmışdı. Amma təbii ki, hər bir hökumətlər arası sənədlər kimi bu sənədlərin müəyyən bir prosedurları keçməlidir ki, o qüvvəyə minsin və o sənədin həm Azərbaycan parlamenti tərəfindən, hökuməti tərəfindən, həm də Türkiyə tərəfindən ratifikasiya prosedurları oldu və o ratifikasiya prosedurundan sonra artıq tarix olaraq həmin o preferensial ticarətlə bağlı sazişin və onun müddəaların cari ilin martın 1-dən, yəni dünənki tarixdən bəri qüvvəyə artıq mindi və qüvvədədir. Yəni ki, əslində bu iki qardaş ölkə arasında mən deyərdim ki, tarixi bir hadisədir. Elə qardaşlıq sazişidir bu. Əslində qardaşlıq sazişidir, çünki bu məsələləri biz bilirsiniz. Yəni ki, həm preferensial, həm ümumiyyətlə azad ticarət sazişləri bizim bir neçə ölkə ilə mövcuddur və doğrudan da bu bir sual, bir predmeti idi ki, niyə məhz Türkiyə ilə bizim bu cür sazişimiz yoxdur? Və bilirsiniz ki, hər iki ölkənin rəhbərliyi tərəfindən müəyyən bir hədəflər verilib. Hədəflər çox yüksəkdir. 2023-cü ildə
iki tərəfli ticarətin həcmini 23 milyard ABŞ dollarına 15 milyard özür istəyirəm 15 milyard ABŞ dollarına çatdırmaqdır 2023-cü ilə qədər. Bugünkü ticarətə baxdığımızda hazırda nə qədərdi bizim təxmini 5 milyard ABŞ dolları, yani 4 o zaman milyard. Bir neçə dəfə artırmaq bəli 3 dəfə artırmaq təbii ki bu planlara biraz pandemiya təsir etdi. Biz daha 2020-ci ildə daha çox böyük artımı düşünürdük. Ancaq bəllidir ki pandemiya öz sözünü dedi və biz burada təbii ki əlavə işlər görüləcək və biz düşünürük ki imzalanmış preferensial ticarət sazişi həm orada hər iki tərəfdən 15 məhsulun Azərbaycandan Türkiyə və Türkiyədən Azərbaycana rüsumsuz. Sadalamaq imkanımız var mı? Hansı məhsullardan yani söhbət gedir? Bir də sözünüzə qüvvət. Bir qədər öncə İqtisadiyyat Nazirimiz Mikayıl Cabbarovun da açıqlamasını oxuduq. Müsbət tendensiya var, irəliləyişlər var bütün bu sahələrdə. Bəli. Hansı? 15 hansı məhsul? 15 məhsullar dedikdə burada şərab məhsullarıdır, bəli. Yağlardır, fərqli çeşid yağlardır. Turşulardır, konservləşdirilmiş pomidorlardır. Meyvə tərəvəzdə almadır, xurmadır bu məhsullardır. 3 kilograma qədər qablaşdırılmış çay məhsuludur. Yəni ki, bunların Azərbaycandan Türkiyəyə artıq heç bir rüsum ödəmədən bilirsiniz ki, Türkiyə dünyanın ən böyük ixracatçılarından biridir. Yəni ki, müəyyən statistikalara görə 15-ci, 16-cı yerləri tutur. Və Türkiyədən bizə hansı məhsullar əsasən? Türkiyədən də bizə orada da qənnadı məhsullardır. Yəni, eyni müəyyən sənaye növ yağlardır. Eyni turşu məhsullarıdır. Yəni ki, bu sırf kənd təsərrüfatı məhsullarıdır. Çünki bu preferensial ticarət saziş yalnız və yalnız kənd təsərrüfatı 15 hər iki tərəfdən kənd təsərrüfatı və emalı məhsulları nəzərdə tutulur. Biz bunu büdcəmizdə hiss edəcəyik mi? Təbii, yəni ki, biz Azərbaycan tərəfindən ixrac olunan məhsulların siyasına baxdığımızda, onların bugünkü ortalama bazar qiymətlərinə baxdığımızda bu təxmini 70 milyon ABŞ dollardan əlavə məhsul deməkdir. Və mən sizə deyim ki, orada olan kvotalar, rəqəmlər çox deyil. Təbii ki, sahibkarlar ilə biz 1 mart tarixində Aspromo tərəfindən, İqtisadiyyat Nazirliyi tərəfindən bir sahibkarlarımızla görüş keçirdik. Bu barədə həm preferensial ticarət sazişin detalları barədə məlumatlar verdik ki, yəni ki, və ixracatçıları bu işdə fəal olmağa dəvət elədik. Və təbii ki, biz bəzi ixracatçılar deyirlər ki, kvotalar kiçikdir və bunları tez bir zamanda onlar tam olaraq dolduracaqlar. Elə bu bizim üçün yeni bir ümid edirik, bir şərait yaradacaq ki, biz o kvotaların genişləndirilməsi ilə İnşallah. Bağlı. Yusif məhəm, hal-hazırda bizi bölgələrdən sahibkarlarımız izləyir ki, bu işlə bugünə kimi məşğul olmayıblar və sizin danışıqlarınızdan bir nikbin proqnozlar öncə görmələr görürlər və bu işə başlamaq istəyirlər. İlk etapda onların bağ sahələri var və yetərincə xurma var ki, biz hər zaman narahatlıq keçirirdik ki, bu xurmalar burada məhv olur. Bugün bunun Türkiyəyə ixracı bu formada nəzərdə tutulursa istəyir, nə edəcək ilk növbədə? Çünki onun bu, belə deyim də, sənədləşmə işindən xəbəri yoxdur. Nə etsin, sizi dinləyirlər? Yox, təbii ki, əgər müəyyən bir istənilən bölgədə sahibkarlıqla məşğul olan bir fəaliyyətdə olan bir sahibkardırsa, təbii onun ya fiziki və yaxud hüquqi şəxs olaraq qeydiyyatdan keçməlidir. O qeydiyyatdan keçdikdən sonra əgər məhsulu varsa, öz bağı varsa, xüsusi orqanın, yəni ki, mənşə sertifikatının alınmasında İqtisadiyyat Nazirliyi, Antinisar və İstehlak Bazarlarına Nəzarət Dövlət Xidmətinə müraciət eləyərək mənşə sertifikatı, eyni zamanda Qida Təhlükəsizliyi Agentliyinə müraciət eləyərək lazım olan fitosanitar və digər deməli sənədləri əldə etməklə, təbii müqavilə bağlamaqla, qarşı tərəfdən partnyoru tapmaqla bütün bu prosesləri etdikdən sonra məhsulunu görmək hər kəs üçün imkan var. Təbii, təbii, siz sahibkarlarla da tez-tez görüşürsünüz. Bildiyimiz qədər yaxın günlərdə. Bəli. Mütəmadi biz. Yəni ki, mən dediyim kimi artıq dünən biz sırf preferensial ticarət sazişi ilə bağlı görüş keçirdik ki, onun müddəaları, detalları haqqında məlumatlar və əslində sahibkarlar bunu bilir və səbirsizliklə gözləyirdilər ki, bu saziş qüvvəyə mindi və mən düşünürəm ki, elə sizin efirdən istifadə edərək bizim sahibkarlarımızı dəvət edirəm ki, maksimum fəal bu proseslərdən istifadə eləsinlər ki, dediyim kimi, rəqəmlər bitdikdən sonra biz yenidən də iki hökumət arasında
bu kvotaların artırılmasıyla bağlı müzakirələrə başlayacaq. İnşallah, hər halda səsləndirilən rəqəm bunu deməyə rəvac verir və inamımızı da artırır. Təbii ki, bizim ərazilərimiz işğaldan azad olunub, yeni reallıqlarımız var. Bu barədə bir qədər sonra danışacağıq, amma Türkiyə bazarına çıxırıq nə gözəl. Bizim MDB bazarına çıxışımız çox genişdir. Baxmayaraq ki, Avropada bu qədər ürək açan danışa bilmirik, amma bəzi zaman-zaman görmüşük ki, bəzi proseslərin gedişatından asılı olaraq bizim sərhədlərdə çoxlu sayılı pomidoru götürəcəyik, almaları götürəcəyik və s. qalır, məhv olur, xarab olur. Problemlər əsasən nədir? Bu problemlərin çözülməsi üçün nə edirik ki, bir daha bu hallarla biz qarşılaşmayaq? Əslində, siz dediyiniz məhsullarla bağlı elə ixrac istiqamətində problemlər yoxdur. Əgər siz bu yaxınlarda Rusiya tərəfindən olunan bizim pomidor ixracımıza qadağanı nəzərə tutursunuzsa, bilirsiniz... Çünki zaman-zaman qarşılaşırıq. Yox, bu, mən demək istəyirdim ki, indi bizim sahibkarlar da bunu təsdiqləyər və yoxlama ilə məşğul olan orqanlar da bunu təsdiqləyər ki, yəni ki, fitosanitar nəzarətdə bu tamamilə normal bir proseslərdir. Yəni ki, sadəcə olaraq bizim üçün pomidor məhsulu ixracda ən böyük, yəni faizə, bəli, yəni ki, faizdir deyə, məsələn, 10%. Biz 2020-ci ildə 1 milyard 850 milyon ABŞ dolları, qeyri-neft ixracının 200 milyon dolarından artıq pomidor idi. Yəni ki, o bir həssas bir məhsul olduğu üçün ki, yaxşı, pomidoru qırağa bu. Çünki biz də xaricdən gələn bəzi məhsulları bizim də Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi eyni fitosanitar yoxlamalarla müəyyən bir dövr məhdudiyyətə uğruyur və sonradan onlara icazə verir. Pomidoru bir kənara qoyaq. Bizim xurmayla bağlı, biz bu mövzunu bir dəfə də geniş işıqlandırmışdıq studiyamızın qonağı, amma siz buradasız, fürsətdən istifadə edək. Xurma, baxın, biz gördük ki, bəzi ölkələrdə biz Birləşmiş Ərəb Əmirliklərindən mağazadan şəkil götürmüşdük, çəkib bizə göndərmişdilər. Təxminən bizim pulla 40 qramın 80 manata qurudulmuş formada satılmış xurmasına, hansı ki bizim xurmalar ağaclarımızda məhv olurlar, biz onları saxlaya bilmirik, yetərincə belə deyim, soyuducumuz da yoxdur sonra onu ixrac etmək üçün. Bu problemləri necə aradan qaldırırsınız? Yəqin ki, sahibkarlar bununla bağlı sizə müraciət edirlər. Təbii müraciət edirlər, amma vəziyyət siz tam dediyiniz kimi deyil. Çünki sahibkarlıq, İqtisadiyyat Nazirliyi yanında sahibkarlıq inkişaf fondu tərəfindən illərdir artıq, yəni soyuducuların yaradılması ilə bağlı sahibkarlara geniş miqdarlarda kreditlər verilib və mən statistika olaraq xurma hər zaman bizim ixrac rəqəmlərimizdə 100 milyon civarında və 100 milyon ABŞ dollarından üstündədir. Yəni, bu nə deməkdir? Yəni, bizim əsas ixrac məhsullarımızdan biri xurma, fındıq və pomidor və bunların biz bir yerdə toplayanda bu təxmini qeyri-neft ixracının 25%-ə. Və mən bir məsələ deyim ki, xurma ixracında Azərbaycan dünyada ən birinci yerlərdən biridir. Ona görə bu çox önəmli bir məsələdir ki, ola bilər ki, fərdi hansısa fermerlər və yaxud sahibkarlar müraciət etsin. Onlar müraciət etsin Aspromoya, onlar müraciət etsin İqtisadiyyat Nazirliyinə və yəni biz fərdi qaydada hər bir müraciətə baxıb yəni cavablandıra bilərik. Çox təşəkkür edirəm və qeyd etdiyimiz kimi biz bir zəfər tarixi yaşadıq, işğaldan azad olunmuş torpaqlarımız var və bunlar bizim yeni reallıqlarımızdır konkret olaraq. Türkiyə və yerli sahibkarlarımız bundan necə faydalanacaqlar? Təbii ki, bizim zəfərimizdən sonra bizim Qarabağın Azərbaycanda şax damarı və təbii ki, həm sahibkarlarımız, həmin Türkiyə bilirsiniz tərəfindən, Türkiyə bu 44 günlük müharibə zamanı bizə verdiyi dəstəyi, bir qardaşlığı bizim üçün çox önəmli idi və təbii ki, biz Türkiyədən sahibkarlarımızı Qarabağın, bilirsiniz ki, Qarabağın inkişafı Cənab Prezident tərəfindən, yəni ki, bir neçə həm Qarabağ Dirçəliş Fondu, həm xüsusi Cənab Prezidentin nümayəndələri, yəni bir neçə qurum yaradılıb ki, onların və Qarabağın inkişaf planlı mərhələli şəkildə olmalıdır və bu ilin əvvəlində Cənab Prezidentin dediyi kimi bu mərhələlər ilk növbədə orada təhlükəsizliyin təmin olunması, minalardan təmizlənmə, ondan sonra, yəni ki, bu proseslərin infrastruktur layihələrinin həyata keçirilməsi və ondan sonra iqtisadi artım və iqtisadi canlandırma. Biz düşünürük ki, müraciətlər də çoxdur, həm yerli sahibkarlar tərəfindən, həm Türkiyə sahibkarları tərəfindən ki, mütəmadi müraciətlər ki, biz orada dünyanın digər ölkələrindən təbii, amma bizim üçün, yəni ki, Türkiyə bəli önəmli və bizim qardaş ölkədən olan elə fevral ayında, həm mart ayında biz yenə də elə məlumat üçün deyim ki, mart ayında biz yenə bir çox
mötəbər bir iş adamlarından ibarət olan bir nümayəndə heyətin gözlüyürük Türkiyədən. Yəni, əsas da təbii fokus Qarabağda aparılacaq işlər, o infrastruktur, investisiyaların yatırılmaları və təbii ki, biz də sevinirik ki, gələcək perspektivdə və inkişaf konsepsiyasında, bilirsiniz, 20-30, Cənab Prezidentin 20-30 inkişaf konsepsiyası çərçivəsində həm ÜDM-in artımı, həm bizim qeyri neft ixracının artımı, bunların əsas hədəflərdir, biz düşünürük ki... İnşallah. Və son olaraq təbii ki, soruşmaq istəyərdik ki, bu bölgələrimizdə əsas potensial hansı sahələrdir, necə görürsünüz? Təbii ki, onu bu saat demək... Biraz çətindir. Çətindir nə üçün? Çünki əfsuslar olsun ki, biz dəfələrcə həm cənab prezident müharibə zamanı, həm sonradan dəfələrcə məlumatlar verilib ki, orada heç bir şey yoxdur, hər şey darmadağın olub. Və dediyim kimi, o mərhələlərdən sonra mərhələli formada hansı məhsullar, yəni təbii Qarabağa məxsus olan, yəni ki, orada bir daha onun potensialı yenidən baxılacaq və təbii ona uyğun olaraq addımlar və proqramlar hazırlanacaq. Hər halda düşünürük ki, əgər bizim ağıllı kəndlərimiz və ağıllı kənd təsərrüfatımız olacaqsa, o zaman bundan maksimal ağıllı şəkildə istifadə edəcək. Bir mənalı şəkildə. Mən çox təşəkkür edirəm Yusif müəllim studiyamıza gəldiyinizə görə. Və təbii ki, qonağımızla da söhbətimizdən bir daha aydın oldu ki, biz bu bölgəyə Ali Başkomandanın vurguladığı kimi yeni reallıqlar, inkişaf və bütün bunların fövqündə dostluq gətirəcəyik. Dostluğumuz əbədi olsun qardaş ölkə ilə. Bir daha o çərşənbəniz mübarək olsun. Dostlarımızla bu odun istisinə isinərik. Amma düşmənlərimizi bu odun içində yandırarıq. Necə ki, yandırdıq.